10 may müasir Azərbaycan dövlətinin memarı və qurucusu, xalqımızın və dövlətimizin müstəqilliyi, inkişafı naminə böyük xidmətlər göstərmiş ümummilli lider Heydər Əliyevin doğum günüdür. Böyük və mənalı ömrünü xalqına, Azərbaycanın möhkəmlənməsinə və yüksəlişinə həsr etmiş ulu öndər Heydər Əliyev zəngin dövlətçilik məktəbi, yüksək idarəçilik ənənəsi yaratmış və ümummilli lider zirvəsinə yüksəlmişdir. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Görkəmli dövlət xadimi, dünya miqyaslı siyasətçi, Azərbaycan milli dövlətçiliyini bütün təhlükələrdən xilas edib, qoruyan və inkişaf etdirən qüdrətli şəxsiyyət kimi Heydər Əliyevin həyat və fəaliyyəti müasir tariximizin ən mühüm və şərəfli mərhələsini təşkil edir. Tarixi şəxsiyyətlər unudulmur. Onlar təkcə mənsub olduqları xalqın deyil, bəşəriyyətin əvəzsiz inciləridir. Dünyada həyat həmin insanların xidməti hesabına, onların çiyinləri üstündə bərqərar olur. Heydər Əliyev öz xalqı və müstəqil dövlətimiz üçün elə xidmət göstərib ki, hər bir nəsil onun gördüyü işləri nümunə kimi götürməli, tövsiyələrini heç vaxt unutmamalıdır. Heydər Əliyev siyasətçi və dövlət xadimi kimi ən uca missiyanı gerçəkləşdirdi. Müstəqil Azərbaycan dövlətinin memarı oldu. Heydər Əliyevin həyat və fəaliyyəti Azərbaycan tarixinin bir hissəsi və bu tarixin ən şanlı səhifələrindəndir. Bu şanlı səhifələri öyrənmək, onun gördüyü işlərin, başladığı layihələrin tarixi əhəmiyyətini dərk etmək, özü bir tarix məktəbini bitirmək deməkdir. Müstəqil Azərbaycan dövlətçiliyi Heydər Əliyevin şah əsəridir. Bu təkcə biz Azərbaycanlıların deyil, Heydər Əliyevin qurduğu dövləti tanıyan, onunla hesablaşan əcnəbilərin də dərin etirafıdır. Siyasət aləmində misli bərabər olmayan bu dahi şəxsiyyət Azərbaycanı qısa müddətdə bütün dünyaya tanıtdı. Bugün Azərbaycan ərazi bütövlüyünü bərpa edərək, 44 günlük vətən müharibəsində düşməni məğlub edərək, bütün dünyaya Azərbaycan dövlətinin dinamik inkişaf edən, dünya birliyində layiqli yer tutan, müstəqil siyasət yürüdən, güclü orduya malik olan bir dövlət olduğunu sübut etdi. İmzalar içərisində millətimizin də imzası aydın görünür. Bugün müasir Azərbaycan özünə məxsus inkişaf yolu gedir. Bu inkişafın təməl daşları ümummilli liderimiz Heydər Əliyevin çiyinləri üzərində hörülüb. Heydər Əliyev məktəbinin yetirməsi, onun siyasi kursunun layiqli davamçısı Prezident İlham Əliyevin həyata keçirdiyi tədbirlər, imzaladığı fərman və sərəncamlar, xalqla birbaşa ünsiyyətdə olması ümummilli lider tərəfindən başlanmış işlərin məntiqli davamıdır. Biz azadıq. Biz müstəqilik, biz sərbəstik, biz heç kəsdən asılı deyilik, biz özümüz öz taliyimizin sahibiyik. Cəbrail bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir, Ubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçin bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Memarı və qurucusu Heydər Əliyev olan müstəqil Azərbaycan bugün dahi şəxsiyyətin xalqımıza ən böyük töhfəsidir. Hər bir Azərbaycan vətəndaşının borcu isə Heydər Əliyevin şah əsəri olan müstəqil Azərbaycanı qoruyub yaşatmaqdır.